Salam, hörmətli müəllimlər və abituriyentlər. Bugün sizlərlə 2024-cü il 14 iyulun qəbul testinə baxacağıq inşallah. Deməli, ilk növbədə birinci testimizə baxaq. Birinci testimizdə maddə doymuş proseslə karbon turşusu, doymuş platonlu spirt. Nisbi molekul kütlə hər ikisində eynidir. Məsələn, baxın, ümumiyyətlə, yoldaşımız burada formülü yazıb. Deməli, CnHCnO2, CnHCn plus 2O. Bu formulda, yəni, belə deyək, karbon turşusu ilə spirt arasında eyni karbon sayından söhbət edirsə, yəni eyni karbon sayıdırsa, emerləri arasında fərq yoldaşlar nə qədər olur burada? Deməli, 14 qram fərq olur. Çünki spirtin içində 2 hidrogen artıqdır buna baxanda. Bir oksigen də əksikdir, yəni. Ona görə arada 14 qram fərq olur. Karbon turşusu yəni 14 qram daha böyük olur. Bunların emerlərinin bərabər olması üçün gərək bizim bu belə deyək də spirtimiz bir CH2 bundan daha çox olsun. Çünki o azlığı bərpa eləmək üçün bir homoloji fərq daha böyük olmalıdır. Bir CH2 daha çox olmalıdır yəni. Bir CH2 daha çox olursa, iki hidrogen zaten çox oldu. Bir CH2 də böyükdür. Ona görə də dört fərq olmalıdır. Bu biraz belə deyək də pratik yoldu, daha sürətli. Amma indi əgər qarışdırırıqsa, emeri bərabər olan ikilərin nümayəndə götürərik. Məsələn, CH3 COOH yazaram. Bunun emeri 60'dır. Buna emere beraber olan başka bir tane spirt yazmaya çalışacağım. Emere 60 olan spirtimizdeki şey biliriz, etanol biliriz. Etanol meşhurda 46'dır. Demek bundan böyle numayende olmalıdır. Propanol olmalıdır. Propanolu yazacağım. C3H7O H. Bakıram şimdi burada ikisinin de emere 60'dır. Beraber dedim mi şartıma uygun. Bunun 4 hidrojeni var. Bunun ise 8 hidrojeni var. Demek 4 hidrojen daha büyük olmalıdır bundan. Yəni 4 8 arada 4 var, fərq var. Ona görə bu M plus 4 olmalı dəyərli yoldaşlar. Gəldi 32-ci sualımıza. Deməli. 32-ci sualı açığı sadə sualdır. Sadə sualdır. Amma görə bilmirəm. Deyirəm. Bu şəkilin orijinalında oxuya bilərəm bəlkə. Muxtar. Görək. Deməli, tam oxunmur, yox, oxunmur, nəsə. Burada herhalde düzgün yazmış olar burada. 11 proton sayısı. Yəqin ki, üzeri müsbətdir. 11 protonu varsa, 10 elektronu var, düzdür. Y2'nin üzeri sıfırdırsa, 12 proton varsa, 12 elektronu var, bu da düzdür. Z'indeki sol tarafı bilinmir. Bura, yəqin ki, üzeri mənfidir ki, üzeri mənfidir ki, bura 10, bura 9 yazık. Yəni burada səhv olma ihtimalinə inanmıram olar. B olacaq 32'de. Sadə sualdır. 32-ci sual. Deməli, NH4HCO3 parçalananda yoldaşlar alınır NH3CO2 karbon gazı, yəni amonyak alınır, karbon gazı bir de suya parçalanır. İndi molekulunda poliar kovalent rabitelerin sayı 4 dənə, 2 dənə, 3 dənə. Baxın yoldaşlar, CO2'de poliar kovalent rabitelerin sayı 4 dənədir. Yoldaşımız düzgün yazıb CO2. H2O'da 2 dənə poliar kovalent rabite var. NH3'de de 3 tane polar kovalent rabite var. Oksijenle reaksiyon dahil olur bir şey arkadaşlar. Karbon gazını buradan silirik. Karbon gazı oksijenle 23. artık bu yanmanın son mesudu. H2 yani böyle deyelim de karbon gazının nöbeti artık mesulü yoktur. H2O da aynı zamanda arkadaşlar bu da yanmır. Oksijenle reaksiyon dahil olmuş. Sadece amonyakımızı götürecek. Ela muhtar düz yazıp bunu da çeşitli. Next question. Demek ki 34. saat. Burada yoldaşlar asitlerin əmələ gəlmək istediği deməli CH2 200 mənfi 226'dır. Qeyd gedir də. Aha. CH2 mənfi 226'dır əmələ gəlmək istediği karbon qazını verib suyu verib. Asitlen tam yandıqda burada yazaq bunu. Asitlerini yandıraq yoldaşlar. Asitlerini yandıraq. CH2-ni yandırırıq oksigende. Alınır CO2 plus su. Ve reaksiyonu zamsallaştırırıq. Burada 2 buna düşürdü. 4 buna. Deməli 4 karbon. Burada 4 hidrogen var. 2 de buna. Sağda 10 oksigen. 5 de buna. Zamsallaştırırıq reaksiyonu yazıb. Düzdür. Mesela buna 1 verip zamsalları burada kesinlikle olabiliriz. Problem yok. Deməli burada 11-12 litr asitlerin tam yandıqda 650 çözüldü istediği aralarsa. Bakın arkadaşlar 11-12 litr asitlerin 650 kilojoul istiliği verirse eğer bize bakın bizim reaksiyonumuzda 2 mol asitlerin var. Yani 44-18 litr asitlerin var bizim elimizde. Bəs bu ne kadar istiliği verer mənə? X kadar.
4 defa çoxdur. 650'ni 4'e vuranda 2600 eləməlidir. 2400, 5 defa da 4'ün 200. Hə. Deməli 2600 eləyir. 2600 o zaman, yəni 44,8 litrin verdiyi enerji olar yoldaşlar. Aydın da bu x bərabər oldu burada 2600. Yəni siz bu reaksiyanın istiliyə effektini buradakı məlumatdan tapırsınız. Deməli onda bunları silirəm artıq. Buraları yazıram. Bu reaksiyanın istiliyə effektini plus 2600 yazdım arkadaşlar. İndi artıq reaksiyanın istiliyə effekti nəyə görə müəyyən olunurdu? İstiliyə effekti bərabərdir. Sağ tərəfin əmələ gəlmək istiliyi, çıxılsın sol tərəfin əmələ gəlmək istiliyi. Bu bir dənə basit qaydadır arkadaşlar. Bunu hamımız bilirik artıq. 2600 bərabərdir. Sağ tərəf, yəni 4 karbon qazı var. 4 vurulsun, 394. Plus 2 vurulsun, su. Yəni ki, suyu bizə verməyib, onu istəyir zaten. Üst 4 vur üst olsun. Plus 2 vur x. Bu sağ tərəf çıxılsın bundan sol tərəf. Oksigen sol tərəfdə basit maddədir. Basit maddələrin əmələ gəlməsi sıfır olur yoldaşlar. Ona görə oksigen yoxdur. Bir dənə alqara asetilen. Asetilen də mənfi 226-dır. İndi mənfi 226-nı vurmalıyıq 2-yə. 450 ama bakın bir şey fikir verin. Çıxılsın mənfi 452. Çıxaq mənfi 452 yoldaşlar. Plus 452 demək olur da artık burada. So, İndi bu tənlikdən 2x tapmaq lazımdır. Deməli 2600-dən çıxıram 4 vur 394-ü. Ondan da çıxıram sonra 450-ni qalır 572 bərabər 2x tənlikdən. Onu da bölürəm 2-yə. Olur 286 özdə müsbəti ilə. Əla. Bunu da yazıb getdi. Elə ki. Elə ki gedirik. Görə Muxtar bəy harada yandıracaq. Deməli, alüminium nitrat duzunun suda məhlulunun hidrolizinin birinci mərhələsində. Hə, Muxtarın yaralı yerlərindən görüm nə edib burada. Deməli, alüminium HOH nə deyir? Alüminium nitratın duzunun suda məhlulunun hidrolizinin birinci mərhələsinin qısa yöntəmliyi. Deməli, gəlin birinci növbədə bunu yazaq biz. Baxın, burada 3 üzvü. Hə, H2O. Alüminium burada yoldaşlar zəif, duzun zəif tərəfi olduğuna görə, yəni zəif güclü tərəf dırnaq içində belə deyək də. Əgər metal zəif metaldırsa, bunun zəif tərəfidir. Güclü turşu qalıqdırsa, bu da bunun güclü tərəfidir. De, belə deyək. İndi burada alüminium ilk mərhələdə özündə burada OH qəbul edir və 2NO3 qalığı qalır burada. Yəni zəif tərəf hansı tərəfdirsə, turşu tərəf və ya metal tərəf, o özünə OH-ları və ya H-ları mərhələ mərhələ qəbul edir. De, belə deyək. Lord desək yəni. Alüminium OH-ı qəbul elədi. 2 dənə NO3 qaldı içərisində bunun və plus da H2NO3 alınır. İndi bunun qısa yöntəmini yazsaq, alüminium 3 müsbət, plus 3 dənə NO3 mənfi, sol tərəfdəki duzu ionlara ayırdım, plus H2O, sağ tərəfdə əsası duzlar ionlara ayrılanda OH-larını saxlayırlar. Bir dəfəyə vermirlər yəni onlar. OH-larını saxlayırlar, birinci növbədə NO3-dən azad olurlar, belə deyək də, 2 dənə NO3 mənfi qalığı, plus H2O da H müsbət və NO3 mənfiyə ayrılır. Daha sonra isə ayrıldıqdan sonra buradakı eyni yüklü, eyni adlı ionları ixtisar apararaq. 3 dənə NO3, 2 dənə NO3, 1 dənə NO3 getdilər. Sol tərəfdə alüminium plus su, sağda alüminium OH plus H müsbət qalır. Alüminium plus su, alüminium OH plus H müsbət. Yəni cavabımız yoldaşlar burada elə birinci mənfi. Zaten bir şeyin iki müxtəlif tənliyi olması imkansızdır yoldaşlar yəni. Bir qısa yöntəmliyi bir cür ola bilər də. Bunun iki cür olması imkansızdır. Ona görə yəni B-Y bəndlərinə yaxın durmaq lazım deyildi ümumiyyətlə. Sonra digər bir variant. Tutaq ki, tənliyi yaza bilməyən yoldaşlar var. Növbəti imtahan üçün deyirəm də indi baxan yoldaşlar üçün. Məsələn, alüminium nitratın tənliyini qura bilmirsiniz siz. Bunun yazanda fikirləşməlisiniz ki, alüminium nitrat mənə metal zəif turşu güclüdür deyə. Axı demişdik, güclü tərəf hansıdırsa hegemonluq eləyən odur. Yəni mühitdə H müsbət ionları çox olmalıdır. Axı turş mühit isə H müsbət olmalıdır. Ona görə cavabımızda iki bəndini də silməliyik biz buradan. Yəni qısacası iki bəndində əsas ümid var, ikinin olması da ehtimalı yoxdur. Yəni ən azından variant eləyə bilərsiniz yoldaşlar. İndi burada cavabımız düzdür, 1 olacaq. Çünki birinci mərhələdən zaten amin maaşı da alına bilməz. Yəni tənliyi yazdıq, ha, tənliyi yazmaq başqa məsələ. Biz tənliyi yazdıq, aldıq 1-i. Amma yaza bilməyənlər üçün ən azından mühitdən də variant çıxara bilərsiniz əlinizə. Keçdi. Next, daha görək nə deyir burada bizə. 36-cı sual. Maddələr doymuş alfa-dik monoamin. Molekulunda karbon atomlarının sayı, molyar kütləsi doymuş alfa-dik monoaminə. Bu, o gün işlədiyimiz sual. Bax, deməli, eynisini. Dərsdə işləmişik görünmə, qarib. Deməli, maddələr doymuş alfa-dik monoamin, doymuş alfa-dik aldehid.
Molekulunda karbon atomlarının sayı E'yi nedir diye. Molyarçlara bak. E'nesini birebirini yani birebirini. İşlem şey yani bunu. Görümünde E'ni bu. Doymuş alfadik monoamin değilse yani bunun formundan işleyip. Formundan işleyipse aslında biraz da güzel. Yani CH2N plus 1 NH3 çalıştırıp buna. Eliyip bu. 17 yani burada neye göre? Neyin yumuşak var? Ben diyeyim yoldaşımız nereye yolu. Yani bir aminlerin uyum formülünü yazıp CH2N plus 1 NH2 yazıp bir tane de aldehitler uyum formülü yazıp CH2N o. Ama fikir verirsiyse karbon sayıları içinde de NN. Eynidir karbon sayıları. Buradan CH2N'leri silip ki yani bunlar eynidir geçsinler. Burada plus 1 bir de NH2 var. Görüyorsunuz bak H'ın bir denesi kalıp burada. O unutulmamalı. Bu unutulmamalı. NH2 kalıp. Bu delir 17. Bir tane de oksijen var burada. Bu da 16. Arada bir vahit fark var. Onda eğer bu 1 ise bu bir vahit ondan az olmalı. Eğer formül sizi taştırırsa yine de dünya dağılmır da. Buradan ağırır. Yazırız bir tane CH3NH2. Bunun emiri ne kadar yoldaşlar? Diyor ki 12, 15, 15. Bu da 14, 29, 31. Bunun emiri 31'dir. Bir tane de aldehit yazıram bura. CH2O. Bunun emiri ne kadar arkadaşlar? Demeli oksijen bu 12. Bir dakika. Burada hemen demeli bu 12, bu 2, 14. Bu da 16. He, 30 dedi de düz değil mi? 12, 14, 30. Demeli bu derede 30. Burada arkadaşlar 31, 30. Bir an öyle bildim karıştırdım. Elbim azga 29 diye. Ben öyle beynim azgala infarkt olurdu. 31 bu da 30. Demek arada bir vahit fark var arkadaşlar. Bir vahit fark var diye. Ona göre de bu M ise bu M çift bir cevabımız doğru olacak. Geçti hobisine. Göre burada ne diyor? Reaksiyon dahil olan maddelerin katkılığının zamandan asılı grafiğine esasen hangi ifadeler doğrudur? Arkadaşlar reaksiyon dahil olan maddelerin katkılığı eğer sıfıra kadar gidip çatırsa demeli reaksiyon ahıra kadar gidiyor. Buna dönen reaksiyon demek olmaz getiren. Reaksiyon dahil olan madde tam serp olunur deyir. Bunu düz deyir. Çünkü sıfıra kadar çatır da bu yazdığın katılığı. T1 anında reaksiyon tarazı kanıdır. Tarazlık o ne mi etici arkadaşlar? Burada maddelerin katılığı tükenmesin. Yani bu madde azalsın azalsın gelsin bir kadar kalsın kabda. Buna biz tarazlık diyebiliriz. Yoksa bu hala tarazlık demek olmaz. Ona göre arkadaşımız düz yazdı ama sefsa bu şöyle bak desem. Orada bir üç işareti bu. Ha bir öyle bildim. Bir iş düzgün yazdı derecedir. Ha bir üç. Bir üç. Korktum Allah'ım. Reaksiyon derecedir. Bir düzgün götürdü. Ha birin pirüsünü silmişim saçım. Bir reaksiyon derecedir. Bu düzdür. Serf onu bu da düzdür. Ver bir üç. Bir üç. Eyvah. Aha. Geldik. Geldik. Nöbeti sualımıza. Demek X ve Y karbonjenlerinden ibaret 180 gram gaz karışığı. Bu bromlu suya gelirik. A gram 8 mol buradan X alınır gelir. Mehlulun kütlesi A plus 56. Göresem ne diyor bize burada. Demek bak X plus Y gazlarından ibaret. O 180 gram gaz karışığı var burada. İndi. 184 gram gaz karışığı bromlu sudan geçende, A gram bromlu sudan geçende, mehlulun kütlesi A plus 56 olur. Yani böyle çıkıyor ki 56 gram bura gaz reaksiyonu daxil olur. İndi 56 gram gaz reaksiyonu daxil olubsa bu hansısa mesela alkenlerden biri olabilir ki mesela alkenler diye bura reaksiyonu daxil olsun ve kütleni artırsın. Ve buradan 8 mol gaz reaksiyonu daxil olmuyor. Ya bunun en rahat yolu belalarda arkadaşlar. Burada mesela 8 mol gaz eğer reaksiyona dahil olmuyor. Gidipse bak X ve Y gazlarından ile bir ki. Biz bunu bromlu sudan getirende Y bromlu suyundan reaksiyona girdi getti. Bu artıma sebep olan şey Y'dir. X ise reaksiyona dahil olmuyor uçup gidip buradan. Şimdi burada demeli 8 aslında en geçen bir şey diyeyim de size. Bunun en geçen yolu ne olur arkadaşlar? Sadece metan 16'dır. Sadece 16'nı 8'e vuranda 184'ten çizgiye gelmeli yer. Adice mesela siz bunu metan yok birinci numarada etan götürseniz bile etanın emeri 30'dur değil mi? 30'u bile siz 8'e vursanız 240 eliyor. Yani 8 mol x var ya burada. Bunun metandan başka bir şey olma şansı yok diyor arkadaşlar. Hiç ağır düşünmeye gerek yoktu bu sualda. Çünkü siz bak x gazına eten verseniz, ne bileyim propan verseniz, başka ne verirsiniz verin farkı yoktu da. 8'i yani 16'dan bölü 3. 16'dan bölü nöbeti gelen nümayende
ya 24'dü, ya nə bilim 20 neçədir, 28'dir, 30'dur. Yəni məsələn etana vursaq məsələn və ya 28'ə vursaq 8'i elə 200 neçə qram. Ona görə 8 mol X varsa bunun ancaq metan olma ihtimalı var ki, 8 vuraq 16 eləsin 128 qram. 100 184'dən balaca rəqəm eləsin ki, onun yanında Y-də yer qalsın da. Aydın da 56 qram da Y olsun. Yəni bu ancaq bu cür belə rahat düşünə bilərsiniz. Yəni burada siz düzdür, belə də düşünə bilərsiniz ki, 184 qram qaz qarışığı var. Bunun 56'sını çıxdım mən bu şeyin payına. Deməli, yəni hesablama yolunu deyirəm, amma hesablasanız belə hesablaya bilərsiniz. Amma yəni hiç dərin düşünmədən bir saniyə içində burada sadəcə 184'dən kiçik olan rəqəm metanı götürməlisiniz ki, o 184'ü aşıb keçməsin də yəni. Çünki məsələn mən propan götürsəm tutaq ki X-i, propan eləyir və ya etan götürsəm adicə ən balaca nümayəndələrdən birini eləyir 100 200 neçə eləyir. Axı 200 neçənin içində təkcə X 200 neçə eləyirsə Y-yə yer qalmır axı burada. Ona görə yəni etanı götürürsüz qulağınız diş qalır yəni. Amma yoxsa yox, əgər həll eləmək istəyirsinizsə onda 184'dən 56'ını çıxırsınız yoldaşlar. 56'ını çıxandan sonra qalır yerdə artıq neçə qramsa digər X-in payına. Yəni ki 184 çıxılsın. Bunu uzadınca həll eləyək. 56 eləyir 128 qram eləyir. 128-i də bölürük 8 mola eləyir 16. Yəni bu da belə böyük bir yol deyil zaten. Uzun bir yol deyil. Metan eləyir. Yoxsa her variantı deyirəm her sual üzerine. Yoxsa uzun danışmama bakmayın. Mən, yani imtihanı veriblər. Ama növbəti il dinleyenler için beyninizde farklı yollar, farklı ihtimallar kalsın ki değerlendirebilirsiniz de yani. Onun için çalışıram. Demedim. Burada halojenlerimiz X2, Y2, Z2 kütlesi. Halojenlere tam reaksiyonu daxil olan natriumun kütlesi. Böyle suallar çok işlenmişti de sizlerle yoldaşlar. Bu halojenleri tapmalıyıq. Demeli. Ne deyir bura? Reaksiyaları gedirsə, yani böyle çıxır ki, Z deyir, X'i çıxardır. Y de Z'i çıxardır. Onda eğer Z X'i çıxardırsa, duzundan sıçırıb çıxardırsa, Z X'den daha yukarı yerleşir. Çünkü bilirsiniz ki, flor-klor-bromid sırasında yukarıda olan aşağı başını çıxarırdı. O birisi digərini çıxarırdı. Belə belə gelirdi de sıramız. Ona göre deməli Z X'i çıxara bilir. Deməli Z yuxarıdadır. Y de Z'i çıxara bilir yoldaşlar. Onda Y de Z'in yuxarısındadır. Belə çıxır ki. Şimdi bu sıranı qurduq. Bundan sonra deməli halogenlərlə tam reaksiyada olan natriumun kütləsi. Dostlar bu natrium belə deyək də eyni metalın halogenlərlə reaksiyonu söhbətidir. Və hər biri de eyni cür duz yaradır da burada. Natrium məsələn deyək ki flor, natrium, klor, natrium, brom fərqi yoxdur. Yəni hansı cür yaranır yaransın. İndi burada baxın əgər halogenin kütləsi eynidirsə deməli ki burada sual geniş eləməyəcəm bax burada. Əgər metal halogenin kütləsi eynidirsə məsələn bax 1 broma 1 natrium düşürdünüz, değil mi? İndi bromun kütləsi 80'dir məsələn. Bakın 80'e 1 klor yerləşmir. 80'in içinde hardasa 2 klor yerləşir. Ona görə əgər 2 klor varsa burada, əgər ki belə götürək də gəlin ən sadə bir şey kimi. Halogenlərin üçünü de, floru da, kloru da, bromu da 80 gram götürək məsələn. Axı halojenlərin kütləsi eynidir. Əgər hamısı 80 qramsa 80 qram brom 1 mi oldu deyək ki, bir şeydə atomundan danışırıq yəni. Molekul kimi yox. 1-dirsə bu natrium da buna 1 lazımdır. İndi 80 xlor hardasa 2 onda neçə eləyir də? Yəni 2-yə yaxındır. Əgər xlor 2-dirsə 80-in içində 2 dənə xlor yerləşirsə, 2 mol yəni. Xlor atom yerləşirsə onda 2 dənə bu bizə natrium istəyəcək. Deməli bu 1, bu 2, onda 80-in içində hardasa 4-ə yaxın, 4 mol yaxın flor yerləşə bilər, flor atom yerləşə bilər. Onda burada natrium da 4'e yakın olacak təqribən de yani. Deməli belə çıxır ki onda natriumun floridin karşısında olan molu kütləsi ən çoxdur. İndi mən burada Y2 ən yuxarı seçmişdim. Y2 deyək ki məsələn flor və ya xlor olsun lab. Z burada olsun bizim xlorumuz, X de olsun bizim bromumuz da yani. Deməli Y2'nin karşısında olan M2 yoldaşlar ən böyükdür. Çünki Y flördür. Flora ən çox natrium lazımdır. M2 ən böyükdür. Baxın bu ən böyükdür. Sonra Y'in qarşısında olan flor ən böyükdür. Daha sonra gəlir deməli burada X nə gəldi daha sonra? Xlor gəldi, xlor Z-dir. M2 böyükdür, M3 böyükdür, M1. Əla. M2 böyükdür, M3 böyükdür, M1. Aydın dərsizə yəqin ki, yəni burada 1 broma 1 natrium, burada 2 klora 2 natrium düşür. Hardasa burada
Elə 4 vurara 4 maç oyunçu təqribən yəni. Ona görə dostlar burada deməli bunda yoldaşımız düzgün yazıb hələ ki gedirik görək. Növbəti sualda. Deməli 40-cı sualda nə deyir? Enant Lifin Makromari klubunda deməli Enant Lifin'de polimerasyon dərəcəsi N, Lavsan Lifi N. Makromolekulunda metilen gruplarının sayı. Aha. Enant lifi, lavsan lifi. Burada belə bir şey yazaq. Da, bu liflerin ikisini de yazaq yoldaşlar. Enant ve lavsan liflerin ikisini de yazmalıyız. Lavsan lifini yazmağın rahat yolunu ben belə bir şey demiştim size. Hatırlayırsınız eğer. Nahlet yazırdıq. Nahlet yazırdıq. Nahletin mənası oydu ki yoldaşlar. Nahlet, naylon lifi. Naylon lifi adipinlen heksametilen diaminden ibaret idi. Bunu bu cür açıklamıştık arkadaşlar. Hatta verirsiniz size eğer. O ses gelecek. Doğru. He, demeli bu nahlet sözünde bu bize naylonun tercihini verirdi. Led tarafı ise bunun. Bu bir tarafı ise lavsan lifi. Lavsan lifi etilen glikol. Bir de ki treftaldan ibareti de tam yazmıram. İndi etilen glikolu yoldaşlar burada açıram, yazıram belə. Etilen glikolum bu mənim. Bir tane treftalım var. Treftal deməli COOH. Arkadaşlar bakın dönü dönəsə demiştim ki yani derslere de baksanız yani. Burada bunları calaştırmak imtihan zamanı heyecanlı olabilir. Ona göre bunları calaştırmak əvəzinə bunlar belə ikisini ayrı-ayrı yazın. Sərbəst yazın yani hiç ne olmayacak. Sərbəst yazın hərəsini ayrı-ayrı və turşu ilə spirt görüşəndə turşu öz OH-ını spirt H-ını verəcək. Turşu öz OH-ını spirt H-ını verəcək. Siz bunu belə yazsaz da dəyişən bir şey olmayacaq yəni zaten. Belə birləşdirməyin nə mənası var ki? Açıq, ya belə yazın geçsin ya dostlar. Günlə də alınmış belə yazın da. Bunu belə yazdınız. Daha sonra da bunun hidrojenlərini də qoyaq bu örnə. CH, CH. Baxın burada sikildəkilərin hamısı yoldaşlar. CH-lardır. Burada metilen qrupu meta yoxdur. CH2 yoxdur burada. Ama bu etilen glikolumuzda 2 tane CH2 var arkadaşlar. 2 tane CH2 var. Demek ki bunun 2 tane CH2'si var. Kofram Allah'a teşekkür ederim. Bunu neredeyse. Demek ki metilen gruplarının sayı diğerinde ise 6 tane de enantta. Demek ki enantı da yazsak yoldaşlar. Enant ve demek ki enantta 7 karbon var arkadaşlar. Ve bizim bu sözümüzün belaydı ki nahlet olsun. 6 kaplan aldık. 7 enant almadık. Böyle bir cümlemiz vardı bizim. Deməli orada enantın 7 karbon olduğunu yadda saxlamışdı. Enant 7 karbonludursa bunun 7 karbonunu yazırıq bura. 7 karbonun bu başında COOH yəni turşu qrupudur. Bu başında isə NH2-dir. İndi burada metilen qruplarının sayı lazımdırsa deməli bu H2-dir, CH2-dir. Ortaçların hamısı CH2-dir zaten. Ona görə mənim burada 6 dənə CH2-m var deməli. 6 tane CH2 varsa 6'ını da bölürəm 2'ye eləyir yoldaşlar. 3 bu da olur. Əla. Deməli bu da belə getdi. 3 tane. İnşallah elə ki yaxşı gedirik. 41-ci sualımız. 41-ci sualımız. Hə, bax deməli reaksiyaların məhsullarının mol sayının zamanı nasıl koeffisiyentləsən? Deməli bunu yoldaşımız yazıb yəqin ki əmsallaşdırmış olar. Hara yazıb görürsən buraya reaksiyonu bu şey. Mesela biz burada özümüz yazdık da reaksiyonu. Reaksiyonun yazılışını görmedi mi bizim? Ona göre özümüz burada yazdık gerek. Kazyum 3 o 4 2 herhalde düzgün hesaplaştırmış olay. İnanmıyorum size hesaplaştıra. Dostu yine de yani göre rahat olsun hesaplaştırmıyorum. Demek ki fosfor ne diyor burada? Mesulun mol sayının normal asılı grafikinde asılı olarak değişmesi grafikte verilmiştir. X maddesinin de doğrudur. Aha. Demek ki burada P plus, kalsiyum, silisyum, O3 plus bir de CO alınır. Demek ki burada alınan koysak burada demek ki 5 karbon, 3 silisyum, O2, 2 fosfor, 3 kalsiyum, silisyum, O3. Bunları 5'te CO'ya düşür burada. Aha, X maddesi için ne doğrudur?
Burada ne düşünürüm? Bizim sınıf kitaplarında, bizim sınıf kitaplarında demeli. Burada P4 için yazdılar mesela madenin formülünü. Ama bu Fahri Devletleri mesela bunu P için de yazdılar. Şimdi bunlar bunu ne de götürdüler? Ele olanda da bence fergelenir de. Ha, bir de onu özür dilerim savaştırak. Bu üreyime düştü bayağı. Mesela. Çünkü bu burada alınan mesulu biz ele bir şey. P4'cü mü yazabilirik? Bir ihtimal var ki P4'cü mü de yazsa. Bir de P'cü mü de yazabilirik? Yani ikisi de yazılır edebiyatlarda arkadaşlar. Düz buradan A fosforun alınması diye çok bak P4 yazılır. Ama atomar cümle P cümle yazılır yani. Böyle yazılır yani. P cümle yazılır. Ama diğer varyantı bir de hemen bakın orada. O elecik de olsa iki defa artanı demeli. Benim bir altı. İki defa bunlar artacak onsuz ki. Bu da olacak. Yine de en az burada budu diye. Yine de en az bu olacak. Ha, eyalah. Bir problem yaratmayacak. Yok. Çünkü arkadaşlar bunu P4 yazsam yine de en az olan bu olacak da. En az olan bu olacak diye. Yine de burada da en az budu. Ona göre bir farkı olmayacak. Değil. Hemen de arkadaşlar burada P4 de yazsanız, P de yazsanız bir problem olmayacak yani size. Narahat olmuyorum. Ona göre şimdi burada X P'dir. Y kalsiyum silisyum mozdur. En çok olanı SO'dur. Diğerinde X maddesi için ne doğrudur? Sarımsak iyi verir. Bu doğrudur yoldaşlar. Su da yaxşı olur. Ümumiyyətlə su da həll olmuyor. Ne yazık yoldaşımız? 1, 3, 5 yazıb. Adi şərtə sərhət alan. Ağ rəngli 5 maddədir. Bunu da düz yazıb. Yalnız reduksiyacı xası göstərir. Mesela fosfor adi belə de, sıfır olduğu halda mənfiyə gidə bilər, müsbətə gidə bilər, hər ikisi ola bilər. Moleküler kristalografisidir. Bunu doğru yazıb. Bax bunu dünəncə deməli muxtariyyədə bunun şəkili kimi atmışam. Bunun fiziki xassələrini atmışam. Deməli elə həmin sualda düşüb bizə. Hidrojen reaksiya daxil olur. pH 3, yəni bu birbaşa alınmır. P plus H2 dolayı olan olur. Deməli, hansı alçı xloriddən Wurtz reaksiyası ilə 4-5-dimetil oktan almaq olar? Deməli, bunu xloru buradan qopartsaq, üzərinə natrium gəlib bunu ikiləşdirsək, yəni dublikat eləsək, yəni buradan. Eyni şeyi kopyalayıram buradan. Düz yazıb, bəli, düz yazıb yoldaşımız. Bir dənə də karbon 2, 5, 4, 5, bəli, 4, 5, dimetil. Burada ümumi 4 karbon, 4 oktan, bəli, düz yazıb. A bəndi cavabımız 42-də. Hələ ki, hələ ki. Necə yaxşılığa görək. Qarışığın tərkibi H2O3, termik parçalanma zamanı alınan qazlar. Buradan N2O alınır, buradan N2 alınır. X ve Y qazlarının ibarət qarışığın atom açısı 32 olarsa, durum bunu xaçsıyla inanmalıyım. Başlanğıc qarışıq hidrogen atomlarının sayı tutulmasının nisbəti çoxdur. Deməli arkadaşlar, N2O ve NO-N2 qarışığı, qazlar qarışığının M ortası 32'dir deyir. N2O'nun emeri ne kadardı? 28 plus 16, 44 bunun emeridir. Deməli 44 yazıram bura. N2O'nun emerini yazıram. Karıştıran diğer gaz 28 bunun emerini yazıram. Bunların emerini yazandan sonra ortaya yazıram bunların karışmasından alınan em ortanı. Fuchat solunum kaydası burada arkadaşlar. İki gaz karışırsa ortaya yazırız bunu. 44'ten 32'ni çıkarıp 12 eləyir bura. 32'den de 28'i çıkarıp 4 eləyir bura. 4'ün 12'ye nispeti 1'in 3'e nispeti demektir. Demeli bu gazların karışığı 1'in 3'e nispetinde diyor arkadaşlar. Yani 1 mol N2 olursa 3 mol burada N2 var. 1 mol N2, 3 mol N2. Şimdi 1 mol N2'nin olmasından ötürü elə 1 mol NH4NO3 parçalanmalıdır. 3 mol N2'nin alınmasından ötürü 3 mol NH4NO3 parçalanmalıdır. Çünkü bunların parçalanma tənliyini yazsaq elə məsələn. NH4NO3 parçalanır, N2O alınır. Plus 2 mol buradan su alınır elə. NH4NO2'yi parçalasaq 1 mol N2 alınır. Plus 2 mol da su alınır. İkisinden de elə bir ki birinden 1 mol N2O 2 mol sudur. Birinden 1 mol N2 2 mol sudur. İçinden ele aynı şeydi. Prosto N2O'du birinde N2'di de sadece. İndi eğer N2'nin emsa şeyi molu 3 defa çoktuysa demeli onda 3 mol N2 olmasından ötürü burada arkadaşlar. 3 mol N2 olması için. 3 mol NH4NO3 parçalanmalıdır. Onda 1 mol NH4NO3 3 mol NH4NO2 var bizim elimizde. Başlangıç karşılayıcı atomlarının sayı azot atomlarının sayının nispeti çoktur. Demeli başlangıç karşılayıcı atomlarının sayı. Deməli burada 4 hidrojen var burada yoldaşlar. 4 hidrojen. Burada da 12 hidrojen var. 3 vur 4 de 12 hidrojen. 12 burada 4. 16 hidrojen burada var deməli. Oksijen atomlarının sayı. Azot atomlarının sayı. Azot atomlarının sayı. Deməli 2 azot burada var.
6 azot da burada var yoldaşlar. Düz değil mi? 3 sıfır 2 6 2 sıfır 8. Deməli 16 bölü 8 eləyir 2 azot. Əla, bu da belə getdi. Getdik növbəti sualımıza. Qarışığın tərkibi, qarışığın kütləsi. Deməli AA. Qarışığın tamamilə həll olmasına sərf olunan xlorid turşusunun H klorun mol miqdarı. Deməli burada magnezyum, hidrokarbonat. Maalesef özür dilerim. İnanırsınız uşaq tam çox mən həyəcanlıyam. Bəlkə də ki görüm 30-30 yazıb mı? Plus H klor alınır. Natrium klor plus H2O plus CO2 deyib. Bunu birbaşa elə H2O plus CO2 yazmaq olar. H2 CO2 də yazmaq olar. Əgər bu bizə lazım deyilsə yəni. Karbon qazından falan danışmırıqsa yəni. Deməli magnezyum karbonat plus H klor. Bunun oxşarı toplu var idi xatırı sizsə. Magnezyum klor 2 plus magnezyum deməli flor 2 plus H2 CO2 ilə bunu da olduğu kimi yazıram yoldaşlar da parçalamıram da yəni. Burada da deməli H klorun qarşısında bir də iki yazanda bəs edir bizə. Sür. İndi bundan sonra nə edəcəyik yoldaşlar? Klorid turşusunun elə molu 3 moldur deyir. Bunların kütləsi eynidir. Zaten bunların emirləri eynidir. 84-84 emirləri. Elə 1 mol buna, 2 mol da buna lazımdır. Deməli elə cavabımız 84-dür. Heç bu sualı işləməyə də dəymir görürsünüz. Yəni sadəcə emirləri bərabərdir. 1 mol H klor, 2 mol da H klor burada. 3 mol zaten H klor var burada. Sualda elə 3 moldur. Sualda eğer 6 mol verseydim mesela ben bunu 2 defa 2 defa artırardım. Yani bunu 2 bunu ne bileyim 4 eləyərdim. Aydındır. Ama indi elə zaten üstü düşür. 1 bundan 2 bundan cəmi 3 mol eləyir. Elə 3 mol H klor verib zaten bizə. Bunların da kütlələri eynidir. Emirləri eynidir zaten. Ona göre de 84 gram deməli natrium hidrokarbonat olmuştu. Burada belə çıxır ki 84 gram deyilir magnezyum karbonat olub. Soyuq şey var. Müəyyən temperaturda magnezyum sulfatın deyəsəm Türkan bunu deyirdi. Məhlul sual. Baxın görün. Yoldaşınız nə yazıb görürsün? İnşallah düzgün yazıb. İnşallah. Bunu da deyirdi ki biraz şübhəliyəm. Mesela baxın görün. Baxın görün. Müəyyən temperaturda magnezyum sulfatının suda dönmüş məhlulunun 254 gramında 12.4 mol oksigen atomu var. Həmin temperaturda magnezyum məhlulunu sana hesaplayın. Duzun hidrolizini nəzərə almayın. Yəni, gəlin belə eləyək, tamam da. Deyək ki, bizim əlimizdə H2O var müəyyən qədər. Müəyyən qədər də magnezyum SO4 var. Axı bilmir yansından nə qədərdir. A mol bundan götürək, B mol da bundan götürək. A mol suyun mənə verdiyi oksigen, elə A mol oksigen olacaq. A vur 1 yəni. B mol magnezyum sulfatının verdiyi oksigen 4B olacaq. Deməli 4B-də bunun oksigeni var. Bərabərdir bunlar cəmi 12 onda 4 mol oksigenə. Və bunlar ümumi məhlul 254 gramsa, A mol suyun qramı 18 A, plus B mol magnezyum sulfatın qramı isə yoldaşlar, deməli 120 B-dir. 120 B, 12 B yazdım. 120 B bərabərdir 252-yə. İndi bu tənliyi həll eləməliyəm yoldaşlar. Bu tənliyi həll eləmək üçün də deməli necə edək baxalım bir dəqiqə. Gəlin yuxarını məsələn 18-ə vuraq. Yuxarını 18-ə vuraq qoy ixtisar etsinlər məsələn. 4 vurulsun 18 72 eləyək bunu da. Da bu tənli işləmək sizin öz riyazi bacarığınızdır. Hələ bir cür işləyir. 12 4 vurulsun 18 223 onda 2 də bu eləyir. 223 onda 2 də bu eləyir. Tənlər birbirindən çıxıram indi yoldaşlar. Çıxanda bunlar gedir. 120 çıxılsın 70 və bərabərdir 252 çıxılsın 223 onda 2. 223 onda 2. O da deyir 28 onda 8. Buradan da 28 onda 8 bölünsün 50. Eləyir 0,576. Düzgün aldım mı görəsən? İndi 0,576 deməli. Bu bizim şeyimizdir. B'mizin miqdarıdır. B bərabərdir 0,576'dır. B bərabərdir 0,576'dır yoldaşlar. İndi mən burada nə etməliyəm? Magnezyum sulfatın molunu tapmışamsa 0,576'nı vurmalıyam indi 120'ye. Mesela yəqin arası bir yerde görürsəm yandırmadıq ki. Bir dəqiqə. 12, 10'da 4'ü vurdum.
18'e 220 tonda 2. 220 tonda 2. Ha, 120'den 72 çıxan da nətər əldə edir? 120'den 72 çıxan. Ay, dönmən bayağı. Özürüm, sən 48 deyib bu yoldaşlar. Bu 48. 120 çıx, 72, 48 deyirəm. Aha. Deməli, kalkıda istifadə eləmədim. Bayağı tərəm yazdım elə. Deməli, 220, 252'den de bir tane kalkıda çıxan bunu qoy. 223 onda 2'ni çıxan da biz, düzgün çıxmışam bunu. Deməli, burada indi 28 onda 8'i de böləcəm 48 derecə 0 onda 6. Hə, oldu. Bəli, 0 tam onda 6 elədi bu. Deməli, burada B bərabər, yəni bunun molu 0 tam onda 6 mi oldu? İndi maqnit sulfatın modunu biləndən sonra artıq onu vuracağım 120'ye, emerine vuracağım. 0,6 vur 120. Bərabər dedik 72 gram. 72 gram deməli burada maqnezyum sulfat var. İndi maqnezyum sulfatın qramı bəllidirsə 72 gram. Adı buradan suyun da qramını tapa bilərəm də artıq. 252 gram toplam məhluldur. 252 gram toplam məhluldan 72 gram duzu çıxanda qalır 180 gram mənim suyumun qramı. İndi həll olmam sana tapanda. Duz bölünsün, 72 bölünsün, 72 bölünsün, 180 vurulsun 1000 yazılır. Duz 72 gram böl 180 demeli suyun vurulsun 1000. Burada şüphel idi desen elə bunu seçelim. Duzun hidrolizini nəzərə almayıq. Bəli, belə olur. Bəli, dostlar. Bu da edir. 400 edir də bu da. Hə, 400. Sonra gəldik. Heyf ama düzgün yazı. Bak her şey burada. Mənim arası. Her şey düzgün yazı. Usta axırda nəsə yəqin ki. Adəsə yandırıb. Her şey düzgün gedib yolunu. Dolmuş bir atom spiritlərin sinifler arası izomerini göstərin. Bir atom spiritlərin sinifsadə efirlərdir. Düzgün yazıb. Gəldi indi. Növbəti sualımıza. Doymuş bir atomlu spiritler, mis O ile oksijen məhsulu, keton, aldehid, spiritlerin tipini, deməli, birli spirit aldehidlere, Y birlidir, ikili spirit ketonlara, üçlü spirit de mis oksidinden oksidleşmiyor, başka maddeler oksidiler. Hansı sxem üzere baş veren reaksiyadan mis alınır? Mis xlor 2 məhlulda dəmir buradan misi sıxışdırıb çıxara bilər. Ama mesela natrium misi sıxışdırıb çıxarmır. Demiş ki, aktiv metallar bu işe yaramır yoldaşlar. Buradan mis 1 oksid alınır yekun nəticədə. Buradan mis klor 2 alınır. Buradan da mis 2 oksid alınır. Doğru yazdık yoldaşımız. Deməli, karbonhidrojen molekulunda karbon sigma rabitələrin sayı N plus 1 deyəsəm bu hə. Molekulunda bir ortaların sayı. Deməli yoldaşlar, normalda sigma rabitələrin sayı n minus 1 olmalıydı. N minus 1 olmalıydı normalde. Ama bunu n plus 1 ediblər. Deməli bunu 2 CH2 artırıblar. 2 karbon artırıblarsa onda buna 2 dənə CH2 artırmaq, yəni 8 hidrogen artırmaq deməkdir. Normalde 4 n çıx 4 idi. 8-i artırıblar 4 n plus 4 ediblər. Deməli düzgün yazıb. Yəni bir dənə deyim istəyirsinizsə. Yəni baxın normalde bir karbon sigma rabitələrin sayı karbonların sayından bir var az olmalıdır. N çıx 1 olmalıdır. Ama bunlar N çıx 1'i təhrif edib, M plus 1 yazıblar əvəzinə. Deməli, 2 karbon artırıblar. Molekula, zəncirə 2 dənə karbon əlavə eləmək, bu da SP3-də əlavə olunan qrup CH2 olan şeydir. Homoloji fərq CH2-dir. 2 dənə CH2 əlavə eləmək, elə hərəsində 4 hibrid orbital, 4 hibrid orbital, yəni 8 hibrid orbital artırmaq deməkdir molekula. O da N, 4 N çıx 4 olur, alkinlərdə hibrid orbital sayısı. Bu da 8 de gelir. 4'den plus 4 edilir cevabımız. Yoldaşımız bunu yəqin ki, yani bunu da başka yolunu edip düzeliyip. Kükürt hansı sıradaki her iki madde ile reaksiyon daxil olduqda reduksiya olunur. Deməli, kükürt natriumla da mislendə olacaq. Bəli. Aha, reduksiyonu düz yazıb. Bəli, metallarla olacaq. Anladım. Evet, bir tane sual yandı. Deməli, bu tür reaksiyası bəli. Burada aldehidin üzerine kalsiyum maaşını təsir edəndə C6'ın çoğaltı alınır. X'in qızdırmasından karbon qazı alınırsa, bu deməli etanoldur. CH4OH'dır. Bakteri iştirakında deməli Y'in, yəni Y hansı da burada? Y'in, spirtin oksidləşməsindən turşu alınır. Bakın arkadaşlar, spirtlerin oksidləşməsindən aldehid alınır düzdür. Ama bakteri iştirakında birbaşa artık buradan turşu alınır. Bunu da düzgün yazın.
Deməli, molekul karbonatomlarının sayı X-də 6 dənədir. Y-də karbonatomlarının sayı 2 dənədir. Z-də də elə 2 dənədir, bəli. Z-də də 2 dənədir. Yəni, yəqin ki, cəmləyib düzgün bölər. 6 bölünsün 8, bölünsün ki, 4. Deməli, burada, dünən baxdığımız sualı oxuyur. Dünən oxuyur. Sualın deyilsin, özü deyil. Yəni, anlayan şəraitdə hansı qablardakı turşu qatıdır? Yəni, burada işte, dəmir, sulfat turşusu ilə. Baxdığımız sualın özüdür. Deməli, burada Y plus oksigen, X plus T alınır. Y plus oksigen, T alınır buradan da. İndi, burada, yoldaşlar, baxın, burada alınacaq ehtimallardan bir SO2 alına bilər. SO2 alına bilər. SO2 alına bilər. Bir H2S alına bilər. S də alınma ehtimalı var təbii ki burada. Bir də ki, duru olsa da H2 qazı da alına bilər məsələn. İndi burada Z oksigenlə reaksiya daxil olur. X plus T-ni yaradır. Y oksigenlə reaksiya daxil olur. O da T-ni yaradır. İndi burada məsələn nə ola bilər bu? Nə ola bilər bu? Məsələn, bu variantdan baxacağım. SO2 yazıb X-ə, T-yə də H2O yazıb. Məsələn, H2S olsa Z. H2-sin üzərinə oksigen gələndə SO2 plus H2O alınır. Y-də S olsa S plus O2 SO2 alınır. Belə bir ihtimal var. Bəli, belə ola bilər. X SO2 olsa yox, T SO2 olsa deməli T çünki ikisini də alınır da burada. Və bir bu ehtimal var burada. Baxaq görək. T SO2 olsa harada uyğunsuzluq yaranır? T burada alınan, hə, T alınanların heç birincisində yoxdur, özür dilərim. Hə, T, X, Y, Z alınır burada. Bu qaralanıb biraz. X, Y, Z alınır. SO2 alınanların içində yoxdur, yoldaşlar. SO2 alınanların içində yoxdur. Qazların içində yoxdur. Onda biz burada T-ni verəcəyik buna suya. T-yə verək suyu. H2 plus O2 yazaq. Alınsın buradan H2O. Bu da olsun deməli hər ikisində ortaq alınan T su olsun. Bu da T su olsun. T-lər sudursa X-ə qalır SO2. X SO2-dirsə Z-ə qalır H2S. Y də olur avtomatik olaraq burada. H2 qazı. İndi hər şey yerinə oturur belə vaxtda. Onda ki H2 qazıdırsa ikinci qabda durudur. Burada deməli durudur. Birinci qabda X-dir, X SO2-dir. Üçüncü qabda da Z-dir, H2S-dir. Bunlar qatıdır, bəli. Bir ilə üç qatıdır, bəli. Artıqlaması itirilmiş natrium OH-ın suda məhlumlu reaksiya daxil olan maddələr silisium, alüminium reaksiyadan alınan hidrogenin həcmi. Deməli, arkadaşlar burada 67.2 litr 3 mol hidrogen qazı deməkdir elə. Və silisiumun yoldaşımız yazıb bax burada. Silisium 4 valentli qeyri-metal amazonu metallar kimi valentliyinin yarısı kadar hidrogen qazı çıxarır. Silisium 4 valentlidir deyə 1 mol 3 mol hidrogen qazı çıxarır. Əgər buradan 3 mol hidrogen qazı çıxıbsa deməli 1.5 mol silisium var burada. Bunu yoldaşımız yazıb. Əla. Eyni zamanda alüminiumda yenə də 1 molu valentliyinin yarısı qədər 1.5 mol hidrogen qazı çıxarır. Alüminiumun da yəqin ki yazıb yoldaşımız 1 molu 1.5 mol hidrogen çıxara bilər. Əgər 3 mol hidrogen qazı çıxırsa, deməli bunun 2 molu var alüminiumun. Deməli alüminiumdan 2 moldur, silisiumdan 1.5 moldur yoldaşlar. 2 mol alüminium 54 qramdır. Deməli 1.5 mol silisium isə 42 qramdır. Cəmi deyir 36 qram. Yəni burada heç reaksiyalara görürsüz ehtiyac yoxdur. Bu bir xeyli imtahanda vaxt qənaətdə görürsüz bax bir dənə balaca dərinliklə həll edib çıxmaq olur. Deməli 54-cü sualda metil formiat sirke turşusu ve qaynama temperaturu T1, T2 burada atomlarının sayı metil formiat
Metil formiyat yoldaşlar, yani bizim tekrar önce kızardım. Mürekkep efirimizdi. CH3, bu arada bunun aşağı. Bu bizim sadece mürekkep efirimizdi. Seçe turşu yoldaşlar. CH3, COOH. Kaynama temperatürü mukayese edildiğinde turşularda hidrojen radyosu olduğu için mürekkeplerden daha yukarı temperatürde kaynıyor. Eyni sayıda karbon olanlar tabii ki. Bundan önce T2 bölü T1 doğrudu. Atomların sayı yoldaşlar, bunlar eğer izomerdilerse atomların sayı burada farklı olma ihtimali yok. Bakın bunlar birbirinin izomeridiler. Sintaksız izomeridiler. Eyni sayıda karbon varsa eğer. Ona göre atom sayı farklı olma ihtimali bari de hiçbir bende bakmama ihtiyacı yok. Yani A beraber B şartı ümumiyyətlə doğru olabilmez hiç zaman. Hele A'nın B'den farklı olma şartı. Kalır burada polar kovalent rabitelerin sayı. Bakın şimdi burada belediyette belə deyək de, bizim bu turşu molekulumuzda bir tane gayri polar rabite var. Turşuda bir tane gayri polar rabite varsa akı, bu mürekkep üfere çevirilen gayri polar itir hamzı polar olur. Ona göre polarların sayında hiç bunu yazıp hesaplamadan tutmak olar ki metil formiyatta polar rabite sayısı sirke turşunun daha çok olacak. Bakın yine diyorum, bak yazılmadan bunu vakti sarf elemeden düşünebilirsiniz ki sizin sirke turşunuzda karbon karbon arasında bir tane gayri polar rabite var. Bu gayri polardı ama sizin mürekkebinizde gayri polar rabite yoktu. Rabite yoka çıkamaz. Bu sadece rabitelerin sayı yeni kalır yine de. Sadece polar idi, gayri polar oldu. Çünkü artık molekülde kuruluş değişir de biraz. Ona göre yoldaşlar yani poların sayı turşuda daha çok. Gayri poların, özür dilerim, poların sayı efede çoktu. Gayri polar ise turşuda çok olardı. Ona göre 8, 7. Yani yoldaşımız bunu yazabilirse açık aşağı. Ağır bir şey değil yani. Deməli, C böyükdür. C bərabər D plus 1 verdi. 1-dən 4. Oksijen, A, fosfor, qeyri polyar kovalent rabitələrin sayı. Məsələn, oksijendə, deməli, belədir. A, fosforda da bunu yazmışdıq. 6 dənə də bilirsiniz ki. Demişdi, bunu yazma qaydası odur ki, tabii ki piramide bunu böyle ortadaki fosforla birleştirirsiniz. Bir kenardaşlar öz özlerin. Demek burada 6 tane gayri polyar kovalent rabite var. 6 tane. Oksijende ise demek molekülde 2 tane gayri polyar kovalent rabite var. Gayri polyar kovalent rabitelerin sayı burada endi. Burada 24 endi. Şimdi normalde yoldaşlar heresinden 1 mol 1 mol olan da neşte ve çoktu? 3 defa çoktu, değil mi? Arasından bir olan da 3 defa çok olur artık sonra kovalent rabitelerin sayı. Şimdi bu 3 defa yok. 24 defa çoktu. 8 defa artırıplar demeli. Demek da bundan 8 mol olsa, bundan 1 mol olsa bunun 1 molunda 2 tane olacak. Bunun 8 mol 48 tane olacak da. Düz değil mi? 48, bu da 2 tane. Bəli, düz olacak da demeli. Onda yoldaşlar demeli 1 mol 8 mol. Şimdi 1 mol oksijenin kütlesi eləyəcək 32 gram 8 mol fosforun işte 8 vur 31. Yok. 4'e vurup da inşallah. 8 vur 31 vur 4. Eyvallah vur ben eyvallah. Demek ki 31'i 4'e vurmak lazım. Çünkü 8 mol senin P'nin yoktu. 8 mol P4'ün var elinde. 8 vurulsun 31 vurulsun 4. Bölünsün 2 vurulsun 16. Buranın cevabımız çıkacak. Demek ki 2 vuran 6. 8 vur 4. Aynı şey demek ki 31 kalır burada. Ben. Gəldik 56-cı suala. Əlaltıda kapalı qabda azot vericinin reaksiyasının zamanı qazların mol sayının dəyişmə qrafiği verilmişdir. Reaksiya bitdikdən sonra qaz qarışımının ortalama yüksəkliyi 12 gram bölmə olarsa eksponent hesablayın. Deməli, bununla bağlı belə bir sual hədəfdə olmalı idi, belə bir oxşar bir sual. Maksimum 26-da da olmalıdır bu tip suallar. Böyle grafikli maraqlı sorular var. Kapalı qabda azot vericinin reaksiyası zamanı qazlarının mol sayının dəyişməsi verilir. Reaksiya bitdikdən sonra qaz qarışığının orta molar kütləsi 12 olub deyir. Mən nəyə baxmalıyam da burada arkadaşlar? Qaz qarışığının orta molar kütləsi deyirsə reaksiya bitəndən sonra azot yoxdur bitəndən sonra artıq. Reaksiyadan sonra azot yoxdur burada ümumiyyətlə. Eğer reaksiyadan sonra azot yoxdursa yoldaşlar, o zaman bu demek ki reaksiya sonunda sadece NH3 gazı
Bir de Haşçı gazı var. Yani Haşçı gazının nemeri 17'di. Haşçı gazının nemeri 2'di. Bunların nem ortasının 13 olmasından ötürü Hans'ı nispetli olmalıdırlar. Bunlar onu takmalı yani şimdi. 17'den 12 çıkanda 5, 12'den 12 çıkanda 10 kalır. Demek bunlar reaksiyadan sonra 2'nin 1'e nispetinde olmalıdırlar. Şimdi ben N2 plus H2 alınır NH3 reaksiyasını yazıram. Burada yoldaşlar bakın reaksiyadan demeli sonra benim kabımda eğer 2 mol NH3 varsa yani bu 2 mol mütlak 2 demek değil ha. 2 X nispetinde bu da 1X diye lab böyle. Eğer 2A diye lab X orada verirler bize karışmasın bu. 2A bu olsun A'da bu olsun. Yani 2A'nın A'ya nispetinde. Burada reaksiyonun nispetlerini yazar. 2, 3 bir emsalları koyar. Demek ki burada arkadaşlar amonyak reaksiyondan sonra 2A kadar varsa demek ki amonyakın üzerine 2A yazıramsa burada hidrojenin serf olunması 3A olmalıdır. Azotun serf olunması A kadar olmalıdır. Şimdi hidrojenden A kadar da sonra artık kalır. Hidrojenden A kadar da artık varsa demek ki hidrojen başlangıcda 4A'ymış sen demek. Şimdi benden ne istiyor? Benden x bölü y nispetini istiyor. X bölü y nispetini. Yani azotun başlangıcının, azot başlangıcında A kadardı. Çünkü azotun ele ne kadar varsa hamsi serf olunur. 2A amonyak alınmasından ötürü ele A kadar azot serf olunmalıdır reaksiyeye. Ona göre A kadar azot ele serf olunur. Hidrojenin başlangıcı ise yoldaşlar 4A oldu. 3A serf olundu. A'da artık kaldı. 3A serf olundu da A'da artık 4A. Demek A bölünsün 4A, A'lar cedir kalır 0,25, 4'te 1 yani. İnşallah düzgün yoldaşımız kaç sorun eneliği böyle bizim işçimi tam doğru edeyim. Eyvallah. Bence 0,25 yazıp herhalde buraya 25 okşuyor. İnşallah şöyle yazıp ha, bu öyle başlangıç serpilme tarazlık. O yoluna yazıp eyvallah ne güzel. Muhtar heyf bir tane sual yandırmasaydı. 3 mamsını düz yazıp. Demelim. Kalsiyum karbit uygunluğu müeyyen edin. Ne diyelim bizden sualdan? Kalsiyum 10 üzerine karbon gelende kalsiyum karbit alınıyor. A budur, düzdü. Kalsiyum karbidin üzerine su gelende demeli kalsiyum H+ CH2 alınıyor. Burada numarında yoktu. Kalsiyum H+ üzerine klor gelende kalsiyum klor 2. Kalsiyum kloro 2 defa düzdü. H2O. Kalsiyum klor 2 C'di. Bunu, rakamları tam görmüyorum. Düz yazıp C'di. Kalsiyum klor için üzerine arjantin manoz çelende arjantiyum klor plus kalsiyum aha nitrat D bendi Y harada ha, Y de var arada devamında bunun demeli kalsiyum nitritti bu nitrit ise yani onda bu arjantiyum NO3 değil arjantiyum NO2 de onda bu. Yok burada yandırıp önemli bir paçası var. Arjantin menos eğer buradan arjantin menos için niye alınır için? Kalsiyum menos niye alınır için? Kalsiyum NO3 alınır. Kalsiyum NO için diyor bize. Demek ki kalsiyum NO3 alınır buradan. Kalsiyum NO3 3 defa. NO3 2 defa. Yazıp da he, yazıp burada. D'ni yaygın götürmeyi peçe. Paçası ha, D kalsiyum NO3 2 defedi. D'ni yazıp. D'de kabuğu da partinde kalsiyum NO2 alınır. Aha. Kalsiyum NO2. Demek ki burada Y bende kalsiyum NO2. Şimdi baş etmedim. Burada kalsiyum NO2 yazıp götürüp götürmeyi bilmiyorum de. Kalsiyum NO2 2 defa. Bu da kalsiyum NO2'di de. Mesela yazdığımı tam anlamadım ben. Demek ki burada kalsiyum karbid alındı. Kalsiyum karbitten sonra kalsiyum OH çalındı. Kalsiyum OH'tan sonra kalsiyum klorür çalındı. Kalsiyum klorür 2'den kalsiyum nitrat alındı. Kalsiyum nitrattan da parçalanında kalsiyum nitrit alındı sonra. Yani kalsiyum nitrit burada G bendinde. Mis ve misoldan ibaret. Burada değil. Yani bunun demeli grafikini cevap verek. Cevap vereginle bağlı bir şeyler var. Ona bakıyorum ki cevap vereginle bağlı bir şeyler bunu burada işleyebilmeyiz işte. Bunun cevap veregini yoldaşımda diyorum atar sonra birlikte bakarız. Öyle değil.
Sabah bölgene göre sen nece bir grafik var orada? Onu bilmirəm. Ama sual ümumi olarak bakın görün necədir. Missiya müsüksən ibarət ağzı qabartmıyorum. Deməli burada qatın ehtiyat turşusudursa, deməli missiya reaksiyası daxil olacaq orada. Bir təmiz qonu rəngli qazın ayrılması baş verir. Qaz orada misdən ayrılacaq. Mis orada enerji qazını ayıracaq. Mis oksidən qaz ayrılmır. Deməli 200 gram natrium maaşına reaksiyası daxil olanda alınmış mis nitrat natrium maaşına reaksiyası daxil mis vahşı tökümçüsü verəcək. Artık kalan turşu tam reaksiyası daxil olur. Bu zaman göy rəngli tökümün temel gəlir. Bu mis OH2'dir. İşte reaksiya budur. Reaksiyalar budur. Sadece yoldaşımız da reaksiyaları yazıp grafikte ne var ne yok bilmiyorum. Onu indi atsın ayrıca izah edelim inşallah. Her birinize uğurlar yoldaşlar. İnşallah güzel netice elde edersiniz.